İranda güclü zəlzələ baş verib. Yeraltı təkanlar nəticəsində ölənlərin sayı 450-yə çatıb. Yaralıların sayı isə 7000-ə yaxındır. İran mətbuatının yaydığı xəbərə görə, dağıntılar altında cəsədlərin çıxarılması davam edir. İran Fövqəladə Hallar Təşkilatının Kirmanşah İdarəsinin rəhbəri Reza Mahmudin bildirib ki, hələ ki 300 cəsədin çıxarılması mümkün olub. Onun sözlərinə əsasən, bəzi hallarda dağıntılar altından çıxarılan ağır yaralılar xəstəxanaya göndərilir. Lakin onların həyatlarını xilas etmək mümkün olmur. Buna görə də ölənlərin sayını tam dəqiqliklə demək çətindir. Qeyd edək ki, Azərbaycan, Rusiya, Türkiyə, Pakistan, Almaniya və başqa dövlətlər zəlzələ bölgəsinə yardım göndərmək istəklərini bildirərək İran hökumətinə müraciət ediblər.